92-ci il aprel ayının 9-unda itkin düşüb, bugünə qədər də xəbərimiz yoxdur. Aslanov Fikrət Əmir Aslanoğlu. Bunun bir əsgər yoldaşı var burada, İmişdən də, Midir kəndində. Bəli. O deyir ki, o döyüş olan yerdə mən onun yerini bilmirəm. Mən onu orada deyir, bastırmışam. Dəfn ediblər. Bilirəm, onu da nə qədər bu yuxarı müraciət edirəm. Nə vaxt müraciət edirəmsiniz? Keçənləcəm. Keçənləcə müraciət edirəmsiniz. Bəs sizə necə var bir yerdir? Adam belə oralıq minada hələ gidə bilmirik. Hə, minada da hələ təbii. İnsanlar artıq o şəxsiyyəti müəyyənləşdirildi, şükür Allah. Onlar yenidən dəfn olundular. Aidiyyatı komissiyaya müraciət edəcəm. Aydınlaşdıracağım, görəm vəziyyət hansı yerdədir, plan nə vaxtı və nə vaxt bununla bağlı bir iş aparmaq istəyirlər. Yəqin ki, onlar mənə xəbər edərlər. İndi o sizin dediyiniz ki, Mirili kəndindən olan ki, onu dəfn eləyib, o şəhidimizi dəfn eləyib, o deyir yerini bilirəm də, hansı kənddə, hansı yerdir, bilir. Yəni, getsəm göstərə bilərəm. Getsəm görüşəcə bilərəm. İndi onunla əlaqə saxlanılıb. Saxlanılıb, burada aparmışam, gedib orada bir zat verir. Hə, orada artıq dövlət komissiyasına gedir, izahat da verir. Atası nərə xəstələnir, deyir, ölür, dirilir. Deyir, heç olmasa özüm görüm, qəbrim görüm. Hə, təbii ki, də hədə hər bir atana istəyər ki, heç olmasa, yəni gözü yoldan yırışsın da. Heç olmasa məşik görüm. Müvafiq dövlət komissiyası ilə danışacaq. Bununla da bağlı onların fikirləri, nə etmək istəyirlər, nə zaman olacaq, bununla bağlı da sizin məlumatları çatdıracaq.